Ağdam mexaniki suvarma idarəsinin rəisi, 1967-ci il təvəllüdlü Hafiz Səlimov lo Əzimzadə rayon ərazisində minaya düşüb Bu barədə Ağdam rayon icra komitəsindən bildirilib. Qeyd edilib ki, hadisə Ağdamın işğaldan azad olunan Novruzlu kəndində qeydə alınıb. Minaya düşən Hafiz Əzəmzadə ağır yaralanıb. Hazırda o Bərdə rayon mərkəz xəstəxanasına yerləşdirilib. Vəziyyətinin ağır olması ilə bağlı Hafiz Əzəmzadə Bakıda yerləşən xəstəxanaların birinə gətirilə bilər. Ağdam rayon prokurorluğu faktı təsdiqləyib. Rayon prokurorluğundan verilən məlumatda qeyd olunur ki, adı çəkilən şəxsin bu gün saat 15 radələrində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla Hafiz Əzimzadənin su quyularının bərpa işləri ilə məşğul olan zaman qeyd edilən ərazidə minaya düşməsi nəticəsində sağ ayağının topuqdan aşağı ətrafının amputasiyası və digər çoxsaylı xəsarətlər alması müəyyən edilib. Faktla bağlı Ağdam rayon prokurorluğu tərəfindən araşdırma aparılır.